İyunun 30-da Beynəlxalq Qırmızı Xaç Komitəsinin vasitəçiliyi ilə Azərbaycanın Qarabağ bölgəsinin erməni əsilli sakinlərinin Laçın sərhəd buraxılış məntəqəsindən sərbəst keçidi təmin edilib. Bununla bağlı yayılan kadrlarda mülki şəxslərin sənədlərinin yoxlanılması prosesi əks olunub. Videoda onların yoxlanışdan sonra sərhəd buraxılış məntəqəsindən sərbəst şəkildə keçdiyi görünür. Bu görüntülər Qarabağ ermənilərinin Laçın sərhəd buraxılış məntəqəsindən keçməsində heç bir maneənin və ya çətinliyin olmadığını bir daha sübut edir. Yevlax rayonunda ağır yol nəqliyyat hadisəsi olub. Yevlax Bəhrəmtəpə avtomobil yolunda Qazel markalı kiçik tutumlu yük avtomobili digər yük maşını ilə toquşub. Qəza nəticəsində Qazel markalı avtomobilin sürücüsü Yevlax rayon sakini 1973-cü il təvəllüdlü Zakir Yolçuyev ağır xəsarət alıb. O xəstəxanaya yerləşdirilib. Faktla bağlı araşdırma aparılır.